Sərxoş vəziyyətdə avtomobil idarə edərkən yaxalanan, lakin cəzasız olaraq bəraət qazanan sürücünün hekayəsi bütün dünyada böyük marağa səbəb olub. 40 yaşlı kişinin cəzalandırılmasına və onun avtopivə sindromu xəstəliyinə tutulmasına səbəb olub və bunu tibb mütəxəssislərin köməyi ilə sübuta yetirib. Onun sözlərinə görə, əlbəttə ki, uzun bir yola çıxdığım üçün heç bir spirtli içki qəbul etməmişdim və bunu sübut etməyi qarşıma məqsəd qoymuşdum. Məhkəmənin təyin etdiyi müayinə prosesinə məlum olub ki, vətəndaşın avtopivə sindromu var. Bağırsaq fermentasiyası kimi də bilinən bu xəstəlik, spirtli içki qəbul etməmiş insanın qanında spirt səviyyəsinin artmasıdır. Sindrom bağırsaqlarda, ifrazat sistemində və ya ağızda olan bakteriya həzm olunan karbohidratları və şəkəri spirtə çevirdikdə baş verir. Bu proses endogen spirt istehsalı adlanır. Xəstəlik nitq, yeriş pozuntusuna və asma xəstəliyində olduğu kimi nəfəs darlığına, boğulmalara səbəb olur.